Tiblisi'də it 5 yaşlı uşağı ilanın pəncəsindən son anda qurtarıb. Bu barədə heyvanların monitoringi agentliyinin rəhbəri Vangtan Lomjarya məlumat paylaşıb. Onun sözlərinə görə 5 yaşlı uşaq həyətdə oynayarkən anidən it hürməyə başlayıb. Bunu görən uşağın valideynləri itin gürzə ilanına hürdüyünü görüb. Dərhal uşağı oradan uzaqlaşdırıblar. Bundan sonra həmin ailə itin ilan tərəfindən sancıldığını biliblər və heyvanların monitoringi agentliyinə bu barədə məlumat veriblər. Heyvanların monitoringi agentliyinin rəhbəri itin vəziyyətinin ağır olduğunu, lakin tibbi müdaxilələrdən sonra onun vəziyyətinin qənaətbəxş olduğunu bildiriblər.